Rusiyanın Aeroflot avia şirkətinə məxsus Superjet SSJ-199 tipli təyyarəsi Moskvanın Şeremetyevo hava limanında qəza eniş edib. Moskvadan Murmanska uçan təyyarə göyə qalxdıqdan 28 dəqiqə sonra geri dönüb və sonra məcburi eniş edərkən alovlanıb. Təyyarədə 78 nəfər olub, onlardan 41 nəfəri həlak olub. Azərbaycan Prezidenti İlham Əliyev hadisə ilə bağlı Rusiya Federasiyasının Prezidenti Vladimir Putinə başsağlığı verib. Sosial şəbəkələrdə baş verən yanğın zamanı hava gəmisinin içərisindən çəkilən görüntülər də yayılıb.